Vətəndaşlarımız qardaş ölkəyə dəstək məqsədi ilə yardım məntəqələrinə axın edirlər. Bu dəfə Sumqayıtdan növbəti yardım karvanı Türkiyəyə yola salınıbdır. Türkiyədə baş verən zəlzələdən zərər çəkənlərə dəstək məqsədi ilə Azərbaycandan qardaş ölkəyə yardım bu dəfə Sumqayıt şəhərində yerləşdirildi. Kampaniya çərçivəsində bölgəyə lazımi avadanlıqlar göndərildi. Sumqayıt sakinləri yardım kampaniyasında xüsusilə fəal iştirak edir. Günlərdir davam edən kampaniya çərçivəsində şəhərin müxtəlif yerlərində məntəqələr yaradılıb ki, bura insanların axınının ardı arası kəsilmir. Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən hazırlanan 8-10 nəfərin müvəqqəti yaşaması üçün nəzərdə tutulan daha 6 modul tipli ev və 91 bin manat dəyərində zəruri humanitar yardım bugün növbəti dəfə Sumqayıtdan Türkiyəyə yola salınır. Vətəndaşlar tərəfindən gətirilən yataq dəstləri, isti geyimlər, təmizlik ləvazimatları, konservləşdirilmiş qidalar, zəruri quru ərzaqlar, tibbi ləvazimat, eləcə də digər zəruri yardımlar məntəqələrdə çeşidləndikdən sonra qablaşdırılır. Şəhər icra hakimiyyəti tərəfindən indiyə qədər təbii fəlakət bölgəsində evsiz eşsiz qalmış insanların müvəqqəti yaşaması üçün şəraiti olan 15 ədəd modul tipli evlər, 1 ədəd 6 kabinəli sanitar qovşaq, 721 min manat dəyərində 76 tondan artıq çox zəruri humanitar yardım artıq Türkiyəyə yola salınmışdır. Bu dəfə qardaş ölkəyə Sumqayıtdan 3 yük maşını yola salındı. Göndərilən modul tipli evlər, sanitar qovşaq və humanitar yardım əvvəlcədən təyin olunmuş zəlzələdən əziyyət çəkən Qaziantep və Hatay bölgəsinə çatdırılmışdır. Bununla da son 10 gün ərzində Sumqayıtdan 21 modul tipli ev, 6 kabinəli bir sanitar qovşaq və 812 min manat məbləğində zəruri humanitar yardım göndərilib. Rəşad Vəkiloğlu, Çingiz Kamal, Space Xəbər.